Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycanda Britaniya ştammı aşkarlandı. Lucy Akardan düşmənlərə sərt cavab. Paşinyan və Arutyunyana qarşı şok həmlə. Zaur Kemal'ın ARB'dən getməsiylə bağlı xəbər yayıldı. Ağ Evin mətbuat katibindən Rusiya ilə bağlı açıqlama. Azərbaycana xaricdən daxil olan və ölkədə yaşayan şəxslərdən alınan nümunələrdə mütəmadi olaraq SARS-CoV-2 genom analizləri edilərək şübhəli variantlar təqib olunur. Təbibdən Telegraf.com-a verilən məlumata görə, bu barədə Milli Hematologiya və Transfuziologiya Mərkəzindən bildirilib. Mərkəzin Genetik Diagnoz Mərkəzində SARS-CoV-2 genom analizi edilən 3 nümunədə Britaniya variantı aşkar edilib. Qeyd edək ki, ölkəmizdə koronavirus əleyhinə istifadə olunan koronavirus vaksini yeni ştamlara qarşı da effektivdir. Türkiyə Silahlı Qüvvələri Cənab Prezidentimizin rəhbərliyi ilə Suriyada, İraqın şimalında, Aralıq dənizinin şərqində millətimizin haqq, mənafi və maraqlarını qorumaqla yanaşı, Liviyada və Qarabağda qardaşlarımıza dəstək olmaqdadır. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar Çanakkale səfərinin 106-cı il dönümü münasibəti ilə yaydığı təbrik açıqlamasında deyib. Bugün bütövlüyümüz və bərabərliyimizə qarşı ölkə içində və ondan kənarda olanlara ən tutarlı cavab şəhidliklərimizdir. Dünən vətənimizi işğaldan qorumaq uğrunda son damla qanına qədər vuruşan əskərimiz bugün də eyni ruhla vətən torpaqlarımızı, mavi vətənimizi, səmamızı və 84 milyon vətəndaşımızın təhlükəsizliyini qoruyur. Eyni zamanda başda FETÖ, PKK, YPG və IŞİD olmaqla hər cür təhdid və təhlükəyə qarşı əzm və qətiyyətlə mübarizəsini davam etdirir, nazir bildirib. O, şəhidlərin və qazilərin unudulmadığını vurğulayıb. Qarabağda küçə davası olmasa da gərginlik səngimir. Bu barədə Ermənistanda nəşr olunan Hraparak qəzeti məlumat yayıb. Nəşr Ermənistan baş naziri Nikol Paşinyan və Arayik Arutyunyanın separatçı hərbi birləşmələrin hədəfində olduğunu yazıb. Qəzet Qarabağdakı hərbi birləşmələrin Paşinyan, Arutyunyan və digər yüksək vəzifəli şəxslərə qarşı sərt mübarizə üsulu seçdiyini iddia edib. Stat. Həmin qüvvələr Nikol Paşinyan, Arayik Arutyunyan tandeminə qarşı sinxron mübarizə aparmaq barədə düşünürlər. Bəzi məlumatlara görə, yaxın gələcəkdə Qarabağdan bir qrup şəxs Ermənistana gələcək, gələcək planları və birgə fəaliyyət proqramını müzakirə etmək üçün müxalifət liderləri ilə görüşəcəklər. Ötən gün ARB televiziyasında yayımlanan həmin zaur verilişinə Vüsalə Kərimova aparıcılıq edib. Bu isə sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Şəbəkə izləyiciləri verilişin aparıcısı Zaur Kemal'ın ARB ilə yollarını ayırdığını iddia ediblər. Əməkdaşımız ARB-nin mətbuat xidmətinin rəhbəri Ozal İbrahimli ilə əlaqə saxlayıb. Ozal İbrahimli yayılan məlumatların əsassız olduğunu deyib. Stat. Elə məsələ yoxdur. Statın sonu. Ağ Evin mətbuat katibi Jen Psaki, ABŞ Prezidenti Joe Biden'in Rusiyalı həmkarı Vladimir Putin haqda söylədiyi sözlərin məcazi olub-olmadığı barədə suala cavab verməkdən imtina edib. O, bununla bağlı əlavə şərhinin olmadığını bildirib. Əlavə edəcək bir şeyim yoxdur. Saki Biden'in sözlərinin metafora olub-olmadığı soruşulduqda deyib. O, əlavə edib ki, Biden əvvəllər də Rusiya rəhbərliyi ilə birbaşa təmaslarda ya da ictimaiyyət qarşısındakı çıxışlarında mövqeyini qəti şəkildə bildirib. Geri çəkilməyəcəyini söyləyib. Bundan əvvəl Biden Putini qatil adlandırıb. O, Rusiya liderinin Amerikadakı prezident seçkilərinə müdaxiləsinə görə cavab verəcəyini vurğulayıb.